Dəyərli izləyicilərim, sizlərə bugünkü gün elə bir qiymətə, elə bir mənzil təqdim edirəm ki, yəni bu qiymətə bundan yaxşısını tapmaq mümkün deyil. 80 kvadrat metr, qanuni 3 otaq, kupçalı kupça əldə və gördüyümüz bütün əşyaları ilə birlikdə bugünkü gün bu mənzilə 1 manat belə xərc çəkməyə ehtiyac yoxdur. Əşyalı, təmirli, kupçalı, kupça əldə, alqı-satqıya tam hazır, hətta dövlət ipotekanız təsdiqlənibsə, buyurub bu mənzili götürə bilərsiniz. Xırdalan şəhərinin ən ideal nöqtəsində, Bakı-Sumqayıt yolunun tam olaraq üzərində, Abşeron Mərkəzi Xəstəxanasının qarşısında 80 kvadrat metrdən ibarət qanuni 3 otaq. Qiymət mükəmməl bir qiymət. Videonun açıqlama bölməsində mənzilin satış qiyməti qeyd olunub. Buyurub baxa bilərsiniz. Mənzilimizin dəhlizi belə bir gözəl, geniş dəhliz. Əsas giriş qapı. Mənzil çox gözəl, işıqlı bir mənzildir, dəyərli izləyicilər. Giriş qapıdan daxil olduq belə bir dəhlizimiz. Sağdan sanuzel qovşağı, hamam otağı ilə birlikdə. Bütün aksesuarlar var, yəni istilik sistemi təbii ki, kombi sistem, binanın tam yaşayışlı bina, sənəd, kupça, kupça əldə, alqı-satqıya tam olaraq hazır. Bu hissədə yerləşir mətbəximiz. Bu hissədə yerləşir otağımız, detsk otağımız. İndi deyərsiniz, mətbəxdən detsk otağa keçiddir, bu qanuni 3 otaq sayılmır. Proyekt üzrə, sənəd üzrə tam olaraq qanuni 3 otaqdır. Çünki hər bir otağın və mətbəxin müstəqil pəncərəsi var. Otaqları çox əla bir razmerdədir, yəni geniş ölçüdədir. Qeyd etdiyim kimi, tam olaraq əşyalı satılır. Bu hissədə isə digər yataq otağımız. Bu otağımızı da görürsünüz. Bina 16 mərtəbədən ibarətdir. Mənzil yerləşir 14-cü mərtəbədə. 2 ədəd sürətli lifti var. Yeraltı avto dayanacağı var. Bütün kommunallar fasiləsiz olaraq verilir. Eyvan hissəsindən əla bir mənzərəsi var. Və tam olaraq Bakı-Sumqayıt yolunun üzərində yerləşir. Dəyərli izləyicilər, mənzilin satış qiyməti videonun açıqlama bölməsində qeyd olunub. Ətraflı məlumat almaq üçün buyurub bizim nömrələrlə əlaqə saxlaya bilərsiniz. Bu günə bu qədər. Növbəti çəkilişdə görüşənə dək.